Azərbaycanın regionlarının 2019-2023-cü illərdə sosial-iqtisadi inkişafı dövlət proqramına uyğun olaraq, cari ildə İsmayıllı rayonu ərazisində 4000-ə yaxın əhalinin yaşadığı 3 yaşayış məntəqəsi arasında gediş-gəlişi rahatlaşdıracaq kənd təsərrüfatının, xüsusən də üzümçülüyün inkişafına gətirib çıxaracaq yol infrastrukturu layihəsinin icrasına start verilib. İsmayıllı rayonunun Hacı Hətəmli Gideyli Kürd Eldaribəyli avtomobil yolunun yenidən qurulması 3000-dən artıq əhalisi olan 3 yaşayış məntəqəsinin rayon mərkəzi ilə nəqliyyat əlaqəsinin yaxşılaşdırılmasında, həmçinin bu bölgədə iqtisadiyyatın və kənd təsərrüfatının inkişafında mühüm əhəmiyyət kəsb edir. Bütün bunlar bir daha sübut edir ki, ölkəmizdə həyata keçirilən sosial-iqtisadi siyasətin əsas istiqamətlərindən biri də kənd və qəsəbələri birləşdirən yeni yolların salınması, mövcudlarının isə əsaslı şəkildə yenidən qurulmasıdır. Ümumilikdə tikintinin aparılacağı ümumi sahə 130 min kvadrat metrdən çoxdur. Layihənin sonuncu mərhələsində hərəkətin normal təşkili üçün yol nişanlarının, siqnal dirəklərinin və kilometr göstəricilərinin quraşdırılması, yol cizgi və yol göstərici xətlərinin, həmçinin piyada zolaqlarının çəkilməsi işləri aparılacaq.